Düşərgənin ikinci günü idmanla başladı. Uşaqlar açıq havada fiziki məşqlər etdilər. Sonra uşaqların düşərgənin qonağı ilə görüşü oldu. Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə şəhid övladları ilə söhbət etdi, onların suallarını cavablandırdı. Mənim üçün maraqlıdır bu uşaqlarla görüşmək. Bilirsiniz, bu kiçik yaşlarında onlar çox böyük psixoloji travma almış uşaqlardır və bizim hər birimizin borcudur ki, bu uşaqlar özlərini heç zaman həyatda tənha hiss etməsinlər və bu uşaqlar bilsinlər ki, onların arxasında güclü dövlət durubdur. Bu günləri biz DİM-in sədri olan Məleykə xanımla görüş etdik və mənim ona bir sualım oldu. Sualım ondan ibarət idi ki, gələcəkdə daha çox tələbat olan sahələrə keçid balı artacaqmı? Və Məleykə xanım suallarıma yəni, tam olaraq cavab verdi. Mənim fikrimdə ki, o boşluğu doldurdum, belə deyək. Və bu tədbirdə də bir çox ağlımda olan sualları öyrəndim və mənə gələcəkdə daha çox kömək olacağına inanıram. Bu düşərgələrdən çox razı qaldım. Bu düşərgə, yəni bu həftə isə çox daha maraqlı idi. Çünki burada mən gələcək həyatımdan daha çox əlaqəsi olan adamlarla görüş keçirdi. Günün ikinci yarısında isə peşəkar rəqqaslar düşərgə iştirakçılarına milli rəqsləri öyrətməyə çalışdılar. Günün sonunda iştirakçılar üçün oyun saatı təşkil olundu, uşaqlar vaxtlarını səmərəli və maraqlı keçirdilər. Qeyd edək ki, bu il 218 şəhid övladının yaşat düşərgəsində istirahəti təşkil olunub. Düşərgə daha 2 həftədə davam edəcək. Həmidə xanım Ağayeva, Çingiz Qəniyev, Orxan Qayıbov, Nigar Etibar, ATV Xəbər.